Dövlət turizm agentliyi Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya qoruğuna media tur təşkil edib. Xınalıq UNESCO'da bir il mövzusuna həsr olunmuş turda 40'dan çox media təmsilçiləri iştirak edib. Media turda Xınalıq və Köç yolu mədəni landşafının ümumdünya irsi elan olunduqdan sonraki bir il ərzində görülən işlər barədə məlumat verilib. Çox maraqlı mövzudur, çünki Xınalıq ən qədim yerlərdən biridir Azərbaycanda və turizm baxımından çox önəmli yerdir. Burada insanlar yaşayır, biz o insanlarla tamasdayıq, biz onlara dəstək göstəririk. İndiyə qədər 60 evin layihəsi həyata keçirilib, 41 dənə ev tam bərpa olunub. Lahıcıda yenilikdə hal-hazırda başlayacaqlar. Orada parking və inzibati bina yaxın vaxtlarda, demək olar bir aydan sonra başlayıb tikintilər, hazırlıq gedir. Bizim bunlardan başqa Qarabağda da işlərimiz vardı. Xocabən Tuğda layihələndirmə gedibdi. Bəziləndə rəy gözləyir, bəzilərində rəy çıxıbdı. Şahbulaqda rəy çıxıbdı, tendere gedirik. Muzeylər də vardı, inzibati bina var, turizm infrastruktur layihələri də vardı. Qarışıqdır, yəni spesifik qarışıqdır. Mən çox şadam ki, Azərbaycana, bu gözəl ölkəyə gəlməyə qərar verdim. Xınalıq kəndi öz mövqeyinə görə tamamilə heyrətamizdir. Xınalıq haqqında internetdən məlumat əldə etdikdən sonra bu yerləri görməyə qərarlaşdırdım. Kəndin dağlar arasında yerləşməsi və insanların adət-ənənələrinə bu qədər sadiq olması təqdirə layiqdir. Mən də bir gecəni burada keçirməkdən çox məmnunam. Bu mənim üçün tamamilə gözəl bir təcrübə oldu. ...2020-ci ildə 60 evdən ibarət layihələndirmə işləri aparılmışdır. Demək 2021-ci ildə 16 evin bərpası başlayıb və həmin ildə 16 ev bərpa olunub sakinlərə təhvil verilmişdir. Sonrakı illərdə 44 ev layihəsi adı altında, 22, 23, 24-cü illərdə isə 26 evin təmir bərpası həll olunub sakinlərə təhvil verilmişdir. Növbəti ildə yəqin ki 19 evimiz qalıb, 60 layihələndirilmiş evlərdən. Onlar təmir bərpa olunub, sakinlərə təhvil veriləcək. Xatırladaq ki, Dövlət Turizm Agentliyinin tabeliyində Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya qoruğu 2023-cü il sentyabrın 4-də Prezidentin sərəncamı ilə yaradılıb. 2023-cü il sentyabrın 18-də UNESCO-nun Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında Xınalıq və Köç yolu mədəni landşafının UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilməsinə dair qərar qəbul edilib.